Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bugün mən sizə Son Nəfəsə dək və Qaranlıq filmi haqqında məlumat verəcəm. İlk növbədə Qarabağ uğrunda gedən döyüşlərdə böyük şücaətlər göstərmiş Yavər İskəndarov və onun yoldaşlarının döyüş yolu haqqında bəhs edən Son Nəfəsə dək filmi haqqında məlumat verəcəm. Məlumat üçün onu da qeyd edim ki, filmin quruluşçu rejissoru Elnur Əliyev, quruluşçu operatoru isə Cavid Orucovdur. Keçin film haqqında təəssüratlarıma. Filmi izlədiyim ilk 10 dəqiqədə ssenari və musiqiyə görə gözlərim yaşarmışdı. Əslində elə kinoteatrdan da çıxanda gözlərim yaşlı idi. Məncə buna əsas səbəb filmin ssenarisinin real hadisələr əsasında yazılması, həmçinin bəstəkar Yaşar Baxışın film üçün yazdığı gözəl musiqi idi. Filmin baş prodüseri və ssenari müəllifi Nurəddin Aslanov öz müsahibəsində bildirib ki, mən bu filmin ssenarisini real hadisələr əsasında qələmə almışam. Kəndimiz alınanda 14 yaşım var idi və mən erməni vəhşiliklərini öz gözlərimlə görmüşəm. Son Nəfəsə dək filmində iki əsas məsələni bəyənmədim. Filmin ikinci hissəsində rəng korreksiyası və bu filmdə həm kişi qadın, həm də vətənə olan sevgi göstərilib. Düşünürəm ki, filmin aktyor seçimi də kifayət qədər maraqlı və uğurlu alınmışdı. Bir tamaşaçı kimi məndə xüsusi nifrət yarada bilən isə Rus hərbiçi qadının obrazını canlandıran Cüneyl İmanova oldu. Sanki onun obrazı daima nəsə pis bir şey törətməyə təkan verən bir şeytan obrazı idi. Son Nəfəsə dək filmini çox bəyəndim. Mənim filmlə bağlı yeganə təəssüfləndirən məqam ondan ibarətdir ki, filmin reklam kampaniyası demək olar ki, getmədi. Filmin reklamlarını sadəcə internetdə bəzi paylaşımlarda və metroda bir bannerin üzərində gördüm. Bundan başqa demək olar ki, heç yerdə bu film haqqında məlumat verilmədi. Filmlər haqqında maraqlanan insanlardan savayı, bəlkə də kimsə bu filmin varlığından belə xəbər tutmadı. Mən isə bu filmi 10 ulduzdan 9-a layiq görürəm və istərdim ki, bu cür təsirli filmlər daha çox çəkilsin. Haqqında danışacağım növbəti film detektiv və dram janrında çəkilən Qaranlıq filmidir. Qaranlıq filminin rejissoru və ssenari müəllifi Kənan Zeynalov, operator və montajçısı isə qardaşı İsmail Zeynalovdur. Filmin prodüseri isə bu iki gəncin atası və xalq artisti Azər Zeynalovdur. Qaranlıq filmində sevgilisini yenicə itirmiş gənc bir yazar qızın yeni sevgi romanı yazması haqqında bəhs edilir. Lakin yeni roman yazmaq istəyən gənc yazar gözlənilməz çətinliklər və təhlükələrlə rastlaşır. Film haqqında olan təəssüratlarıma gəlincə isə burada məsələ biraz qəlizdir. Məsələ ondadır ki, mən bu filmdə çox şey bəyənmədim. Məsələn, filmdə baş obrazı canlandıran Lalə Hüseynzadə obraz olaraq kifayət qədər uğurlu seçim olsa da, aktrisa kimi mən onun oyununu bəyənmədim. Və məncə bu normal haldır. Çünki Lalə xanım incəsənət sahəsinin adamı olsa da, o aktrisa deyil. Kadrlarda fokusların dəyişməsi, bəzən isə ümumiyyətlə dəyişməməsi pis idi. Filmin rəngin, səsin və işıqlanmasını da bəyənmədim. Qısacası mən bu filmi ümumiyyətlə bəyənmədim. Amma bəyəndiyim bir məsələ var. Gənc olmalarına baxmayaraq Zeynalov qardaşlarının film çəkib onu kinoteatra çıxarmağı bacarmalarıdır. Üstəlik, bayağı komediyalardan bezdiyim bir zamanda fərqli janrda bir film izləmək özü də bir xoşbəxtlik idi. Nəzərə alsaq ki, kiçik bir heyətlə, üstəlik heç bir sponsor olmadan belə bir film ərsəyə gətirə biliblər, bunun özü də böyük bir şücaətdir. Hər halda mən Zeynalov qardaşlarına uğurlar və dayanmadan çalışmağı arzu edirəm. Film isə Kinobazdan 5 ulduza layiq görülür. Dostlar, xatırladım ki, filmlər haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Siz də filmləri izləyib fikirlərinizi videonun kommentlərində bölüşə bilərsiniz. Siz Kinobaz layihəsini YouTube-dan savayı Instagram və Facebook-dan da izləyə bilərsiniz. Bu səhifələrə keçidi videonun altında qeyd edəcəm. Əgər yeni videolarımdan ilk növbədə siz xəbərdar olmaq istəyirsinizsə, o zaman YouTube kanalıma abunə olun və bildiriş düyməsini aktiv etməyi unutmayın. Bugünlük isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.